Sen deme 10 zengin adam, 10 zengin adam. Yani 10 adam, 10 ayrı ayrı adam, 10 aile dünyadaki yaşayan 3 tam onda 1 milyar neferden daha varlıymış. Koronavirüs pandemiyası başlanandan dünyanın 10 en zengin adamının serveti 2 defeden çok artarak 1 tam onda 5 trilyon dolara çatıyor. Malumatı Britanya'nın Oxfam Xeyriyyə Təşkilatı yayıyor. Elə pandemiya dövründə 160 milyondan çox insan yoxsulluğa sürüklənib. Varlılar daha zəngin olub, yoxsullar daha yoxsul olub. Oxfam bu həftə gözlənilən virtual Dünya İqtisadi Forumu öncəsi yanvarın 17-sində hesabatını yayıb. Təşkilat bildirir ki, super zənginlərin pandemiya dövründə daha da varlanmasına səbəb nəhəng iqtisadi stimul paketlərinin səhmləri və digər aktivlərin bahalaşmasıdır. Pandemiya başlanandan hər 26 saatda bir yeni milyarder yaranıb. Dünyanın 10 ən zəngin adamı hazırda ən yoxsul 3,1 milyard nəfərdən daha çox sərvətə malikdir. Çox təəssüf, dünyanın acı bir reallığı. Bu şans deyil, seçim məsələsidir. Zənginlər və ən nüfuzlu şəxslər üçün struktur siyasət sistemləri, seçimləri iqtisadi zorakılığa səbəb olub. Bu isə hamımıza, ən kasıblara, qadınlara və qızlara, irqi azlıq üzvlərinə daha çox birbaşa ziyan vurur. Hesabat müəllifləri bildiriblər. Sənədə görə bərabərsizlik nəticəsində hər gün 21 min insan dünyasını dəyişir. Bu ölümlərin səbəbi tibbi xidmətə çıxışın olmaması, gender əsaslı zorakılıq, aclıq və iqlim dəyişikliyidir. Təşkilat milyarderlərin gözlənilməz gəlirlərindən daha çox vergi tutmağa, zəngin ölkələri COVID-19 vaksinləri üçün intellektual mülkiyyət hüquqlarını qaldırmağa çağırır. Oxfam bildirir ki, super zənginlərdən yığılan vergi pulu ehtiyac içində olanlara vaksində, tibbi xidmətdə təmin etməyə, sosial xərclərə sərf oluna bilər. Zənginlərdən yığacaqmışlar dünya vergi sistemi, onu güya ki kasıblara ötürəcəkmişlər. Amma sistem necə işləyir? Zənginlərdən yığırlar, ortada biraz orta olanlar daha zənginləşirlər, amma kasıba yenə də pul çatmır. Bu həftə Davos'ta keçirilməsi planlaşdırılan Dünya İqtisadi Forumu pandemiya səbəbindən təxirə salınıb, omikron ştammının yoluxmalarının artmasına görə siyasətçilər, vətəndaş cəmiyyəti liderləri və biznes adamları virtual olaraq bir araya gələcəklər. Şükür ki, Davos bu il təxirə salınıb, çünki hər Davos'dan sonra da dünyada bir dalğalanma, bir bahalaşma dalğalanması olurdu, əziz tamaşaçılar. Dünyanın 10 zəngin adamı, nə idiyi bəlli olmayan adamı 3,1 milyard insandan daha çox sərvətə malikdir. Yeni dünya düzəni yaranmalıdır. İnsanlar yeni sistem qurmalıdır. Çünki dünya artıq çox köhnədir.